Yeri gelmişken bu hafta sürücüler imtihan verecek. Dövlət İmtihan Mərkəzindən verilen məlumata göre imtihanda iştirak etmək için 774 nəfər qeydiyyatdan keçib. İmtihan noyabrın 3-də saat 16:00-da Dövlət İmtihan Mərkəzinin Binəqədi rayonunda yerleşen elektron imtihanlar korpusunda keçiriləcək ve 1 saat devam edəcək. İştirakçılar imtihanı yekunlaşdırdıqda nəticələrlə dərhal tanış olabilecekler. Nəticələr həmçinin növbəti gün Dövlət İmtihan Mərkəzinin saytında da yerleştirilecek.